6 yıl işlemiş. 5 yıl, 4-6 yıl ceza çekmiş. İlk gün ayı dededen aldı. Düz yakışı bir şey değil. Allah katında Allah'ın yarattığı bir insanı bulmuş. Allah'ın yarattığı canı Allah buna hiçbir mesele görmüyor. Gençlere mesele görmüyor. İnsanlara bir tasarım mesele. Son derece sabırlı olsun. Çok sabırlı olsun. Birden görsen ki aynı bir zarafattan bu kızlar var. Kız yoldaşı, öz zamanın çok sevdiği hayat yoldaşı. Ama ki grup, zarafat neticesinde grup gelmiş. Mesela. Olur da ne bileyim, da ben başıma göre geldim. Özsak. Bezler dedi, alın yazsın. Allah beni yazmış. Öyle değil, özsak. Benim sevdim. Ben sevdimi anlayarak başlamışım. Yani həmin an özünüzü səbirli saxlasaydınız? Bəli, səbirsizliyinin nəticəsi var. Çox səbirsiz. Bura düşmək dünyanın axırı demək deyil. Düz mən heç gəzə məsləhət görmürəm. Arzulanmam gəlsin, bura düşsün. Belə bir yerdir ki, burda insan, nə bilim, mən təzə-təzə gələndə çox çəkmədim. Depresiyaya düşdüm, psixoloji pozuntum oldu, uşaqlarımı görmək istəyirdim, elə oldu, gecələr yata bilmirdim, dururdum, ayrılırdım, ağlayırdım. Mənə nə qədər maricələr oldu, mən hal-hazırda belə deyildim də, yəni şimdi sizlə belə danışıram, belə danışa bilmirdim. Yenə də o həyəcan mənim içində var, yəni ki, amma bura düşdüm, çox dəyişim. Bu da mən səbir öyrəndim, insanları tanımağı öyrəndim. Çok bir şey geldi. Türme insanı çok şey geldi. İnşallah bundan sonra 7 ay gəlib düşəcək 2022 yeni ilə. Bəli. Yeni ildə. Yeni ildən sonra. Yeni ildən sonra yeni ildə yeni həyata qədəm qoyacaqsınız. Bəlkə də daha tez. Mən ağlayıram ki, daha tez olsun. Amma yenə də burada mən çıxış eləməkdə məqsədim o idi ki, insanlar başa düşsün ki, bir-birlərinin qədirlərini bilsinlər. Qarşılarına çıxan problemi o dəqiqə davadalaşla deyil. Səbirsizliklə həll eləməsinlər, ağınla, düşüncə ilə, səbirlə hərəkət eləsinlər. Birinci düşünsünlər, sonra addım atsınlar. Düşüncəsiz hərəkətlər edib, özləri öz həyatlarını məhv eləməsinlər. Özlərini küç eləməsinlər, heç nə eləməsinlər, dəyməzdir, buna dəyməzdir. Mən övladlarımdan ayrı düşdüm, mən istədiklərimdən ayrı düşdüm, yaxınlarımdan ayrı düşdüm. Bacım mənim bir dəqiqə çox əziyyət çəkilməli üçün. Hamısını zərbə vurdum, mənəvi olaraq zərbə vurdum. Ən böyük zərbəni də özüm-özümə vurdum. Buna dəyməzdir, yəni ki, hər şeyin yolu var idi. Başa salmaq olar. Yəni, 7 ay da elə bir uzun bir vaxt deyil. Gözünüzü, 5 ildə özünüzü özünüz verdik. 7 ay nədir ki, an doğru Allah'a. 7 ay gözünüzü yumur, asız-asız azadlıqlasın. Əsas odur ki, azadlığa çıxandan sonra bir daha cinayət törətməyəsiniz. Ona çalışıram, hal-hazırda. Gözü, elə bir an gəlir ki, insan özünü saxlaya bilmir. Bunu eləyənləri mən çox gözəl başa düşürəm. İnsan var deyir ki, alınmadı. Mən onu çox gözəl başa düşürüm, çünki mənim özümdə bu şey baş verirdi. Və mən çalışıram ki, o şey bir daha təkrarlanmasın. O şeydən çox qorxam ki, bir daha mən evdə cinayət törədərəm. Kiməsə qaldıram, kimsə duraram. Bunu çalışacaq ki, eləməyim. Allahdan da istəyəm ki, bax, mən tək buraxma. Mən öz başımı buraxma. Mən bir daha bir şey eləməyim. Mənə yardımcı ol. Bunu istəyirəm. Həmişə Allah ilə olur, Allah da sizin istəyirəm. Hər zaman Allah olur.
günə gəlməyimin səbəbi də mənim Allahım. Şükürlər olsun ki, o mənə yaxşı saxladı. Mən əyəm Allahım tanımasaydım, başqa cür insan olsaydı, bəlkə də mən çoxdan mənim.